Hər vaxtınız xeyir olsun, əziz dostlar. Xatırlayırsınızsa, bir neçə ay öncə mən sizə belə bir mövzuda video çəkmişdim ki, ingilis dilini öyrənəkmi, yoxsa mənimsəyək. Və orada mən sizə qısa olaraq o ikisi arasında fərqi izah etmişdim. Amma bugün istəyirəm ki, o mövzu ətrafında bir qədər daha çox qalaq və xüsusilə mənim belə deyək ki, dilçiliyin atası saydığım bir alimin kitabından, yəni Dr. Steven Krashen'ın kitabından sizə bəzi statlar gətirim və onun əslində dili öyrənmək və mənimsəmək arasındakı izahatını sizlərə bölüşüm dostlar. Çünki dil mənimsəmə prosesi ki, language acquisition deyirik biz buna, bunu elə əslində bu dilçilik sahəsində də Dr. Steven Krashen gətirmişdi və məhz onun izahlarından sonra həqiqətən də öyrənmə və mənimsəmə arasında fərqlər aydın olur dostlar. Mən konkret olaraq bugün nəsə punktlar üzərindən izah eləyəcəm və notlarımı da götürmüşəm ki, heç bir şey bıraxmayım. Birinci məsələ ondan ibarət ki, əslində öyrənmək, mənimsəmək bunların biri digərindən yaxşıdır, pis deyə bilirəm, bir şey yoxdur dostlar. Sadəcə olaraq bunlar arasında biz fərqi konkret olaraq bilməliyik ki, nə vaxt dili öyrənək, nə vaxtsa mənimsəmək lazım olduğunu bilək. Birinci başlayaq öyrənmək. Xatırlayırsınızsa, mən ümumiyyətlə dil öyrənilməsi prosesində sizə dilin akademik və qeyri-akademik yönlərimi daima izah edirəm. Və bildirirəm ki, heç bir halda o akademik kitabları oxumaq, oradakı qaydalara əzbərləmək, qrammatika haqqında mükəmməl bilgilərə sahib olmaq, nə bilim, minlərlə ingilis dilində söz bilmək, nəzər olaraq, o anlama gəlmiş hələ ki, sən rahat şəkildə dili istifadə edəcəksən. Bu gün əslində biz onu praktikamızda görürük. Bu ona görə baş verir ki, dostlar, baxın, Krashen'in dediyi kimi, birinci fərq öyrənmə və mənimsəmə arasında budur ki, öyrənmə prosesi bir qədər süni baş verir. Dediyimiz kimi, fikir verin, orada biz sözləri ayrıca öyrənirik. Mənə görə doğru bilinən yanlış budur ki, sözləri tək-tək öyrənmək, sənə gələcəkdə yaxşı danışmaq imkanı verəcək. Amma bu baş vermiş, görür ki, gündə 50-100 söz öyrənənlər var, amma hamısının şikayəti budur ki, mən niyə söz bilirəm, amma danışa bilmirəm. Çünki bu buna bənzəmir ki, yəni ayrı-ayrı qrammatikasını bir kənarda, sözlərini bir kənarda öyrənəsən, sonra onları birləşdirəsən. Yəni, məntiqən bəli, belə görünə bilər, amma dil öyrənmə prosesi bu şəkildə baş vermir. Ən yaxşı, bunu artıq mən demişəm, siz öz ana dilinizi öyrənmə mexanizmına baxsanız ki, o ayrı-ayrı baş verməyib bu proses. Elə ikisi birisinin içərisində, belə deyim ki, dinləmə yolu ilə, yəni analiz etmədən baş verir. Yəni, birinci məsələ odur ki, dil öyrənməsi bir qədər süni olaraq baş verir, amma mənimsəmə sən nəçir oldu, baxın, təbii olaraq baş verir. Yəni, sən dili öyrəndiyin belə fərqində olmursan. İkinci məsələ, öyrənmə prosesi bir az texniki məsələdir. Necə ki, məsələn, müxtəlif başqa elmləri öyrənərkən birinci onun düsturlarını öyrənirik, kitablarını oxuruq, nəzəriyyələrinə baxırıq. Amma mənimsəmə prosesi bir az personal dediyimiz şəxsi məsələdir. Yəni, sən burada nəyisə öyrənmirsən, nəyisə barəsində araşdırma aparmırsan. Sadəcə olaraq sənə zövq verən mövzular ətrafında, nə bilim, mütaliəm edirsən, gündə conversationlarda istifadə edə-edə o dili geliştirirsən. Üçüncü fərq bundan ibarət ki, dostlar, öyrənmə prosesində fikir versəz, biz daha çox yazıdan çox istifadə edirik. Sözləri yazırıq, dəftər tuturuq, lüğət dəftərimiz ayrı olur, qrammatika dəftərimiz ayrı olur, essay dəftərimiz ayrı olur, yəni inşalar. Çünki ehtiyacımız var. Yəni yazmasaq sanki öyrənə bilmərik, analiz etməsə öyrənə bilmərik. Acquisition, yəni mənimsəmə prosesində isə yazmağa üstünlük demək olar ki, verilmir, ancaq danışırıq. Və buna görədir ki, hər hansısa bir, hətta bir 4-5 yaşında uşaq yaza bilməsə belə, oxuya bilməsə belə, hərfləri tanımasa belə normal şəkildə danışır. Yəni, mənimsəmə prosesi daha çox danışmağa üstünlük verir, öyrənmə prosesi isə yazılı məsələlər. Növbəti fərq bundan ibarət ki, dostlar, bunu mən izah eləmişəm öncələrdə. Öyrənmə prosesi daha çox dilin formal tərəfləri üzərində qalır. Baxın, ingilis dilində bu günləri mağazalarda və kurslarda istifadə olunan əksər kitabların içərisində siz bir incələsəz, görərsiniz ki, oradakı istifadə olunan dil tərzi normal bir ingilisin həyat tərzində istifadə etdiyi ingilis dilə uyğun gəlmir. Ona görədir ki, hətta bu akademik kitablardan advanced səviyyəsində gələn insan Netflix-i açıb bir kinoya baxdığı zaman ingilis dilində onu tam başa düşə bilmir.
Niyə görə? Çünki bu kitablarda dediyim kimi daha çox formal ingiliscədir. Akademik sözlərdən təşkil olunur. Netflix-də gördüyümüz o kinolardakı ingilis dili isə belə deyək ki, qeyri-formal ingiliscədir. Belə deyək ki, məhəlli dildir. Orada daha çox idiomalardan, frazalardan, collocationlardan və s.dən istifadə olunur. Növbəti fərq bundan ibarət ki, öyrənmə prosesi şüurlu beyni tələb edir, belə deyək, şüur səviyyəsində öyrənilir. Mənimsəmə prosesi isə şüur altı. Bu nə deməkdir? Gəlin bir qədər qalaq bunun üzərində. Biz bilirik ki, psixologiyada artıq bu şüur və şüur altı deyilən konsept çox məşhurdur. Baxmayaraq ki, hər nə qədər şuur altı çox güclü bir mexanizm olsa da, yəni mən deyərdim ki, hətta şuurdan bir 5 dəfə daha güclüdür. Lakin, yəni biz həyatımızın irəli dönəmlərində artıq bir 18 yaşdan yuxarı olandan sonra artıq biz çalışırıq ki, hər şeyi məntiq çərçivəsində əlilliyə. Məsələn, mən deyəndə ki, dilin ən gözəl öyrənilməsi təbii olaraq baş verməlidir. Sən çünki öz ana dilini necə öyrənmişsən, ona baxmalısın. Ama ora baxdığımız zaman biraz müddət var orada. Yəni, hamı razılaşmır ki, 3 il, 4 il, 5 il keçsin mən dil öyrənim. Hamı istəyir ki, 3 aya dil öyrənsin. Bu başa düşüləndir. Ama dediyimiz kimi, yəni, beyin bu şəkildə işləmir. Biz düşünürük ki, yəni şuur səviyyəsindən necə ki, riyaziyyatdan, fizikadan və digər fənlərdən tez düsturları öyrənib misal məsələ edə bilərsə, ingilis dilində də belə olmalıdır. Qrammatikanı bilirəmsə danışa biləcəm. Amma nəticə o deyil. Yəni görürük onsuz da praktik həyatımızda. Amma şuur altı isə dil öyrənməsində mükəmməl bir vasitədir. Şuur altı prosesdə artıq dili analiz etməyə ehtiyac qalmır. Şuur altı proses bir qədər deyək ki, oxuduğunuz tekst mi olacaq, kitap mı olacaq, dinlədiyiniz bir nəsə olacaqsa, o mənaya köklənməyə çalışır. Yani fikir verin, bazı uşaqlar, hətta 3 yaşında uşaqlar, anaları onlara nağıl oxuyanda, onlar o nağıldakı mənaya konsentrasiya olurlar. Heç bir zaman dilin o texniki tərəflərinə fikir vermirlər. Onlar analarından soruşurlar ki, burada hansı zaman işləndi, filan şəkilçisi nə idi. Onlar maksimum soruşurlar ki, ta ki, hekayədə baş verən, nə bilim, div niyə belə elədi, nə bilim, ta ki, Məlik Məmməd niyə quyuya düşdü və yaxud da ki, digər personaj. Yəni, mənaya konsentrasiya olurlar. Və bununla da artıq emotional memory dediyimiz, yəni emosional yaddaş işə düşür və onlar daha təbii şəkildə dil öyrənirlər, dostlar. Növbəti fərq bundan ibarətdir ki, diqqət eləsəz, öyrənmə prosesində daha çox tərcüməyə meyilli oluruq biz. Amma acquisition, mənimsəmə prosesində tərcümə yoxdur. Mən həmişə deyirəm ki, yəni tərcümə etməməyə çalış. Düzdür, yəni biz ikinci dil öyrənərkən ehtiyacımız var ki, mənanı başa düşək. Burada problem yoxdur. Amma bir dəfə mənanı başa düşdünsə, ondan sonra artıq onu dinləmə üzərində çoxlu praktik elə. Yəni hər gün oturub 5-10 dənə teksti Azərbaycandan İngilisə, İngilisdən Azərbaycana dəyişməklə düşünmə ki, sənin praktik dil bilgin inkişaf edir. Hə, tərcümə qabiliyyətini inkişaf edə bilər. Əgər dilçi olacaqsansa, bunu peşə olaraq seçəcəksənsə, bu başqa bir şey. Amma məqsəd kommunikasiyadırsa, ünsiyyətdirsə, tərcümə ilə öyrənmə. Yəni daha doğrusu tərcüməyə stik olub qalmır. Daha çox çalış, yəni hətta tərcümə olsa belə, belə deyim ki, İngilisdən İngilisə tərcümə etməyə çalış. Yəni bir söz, fraza gördüyün zaman onun definition deyirlər, yəni İngilizcə açıqlamasına baxdı olsa. Və ən sonuncu fərq bundan ibarətdir ki, mənə görə dil öyrənmə prosesi, bu learning daha çox bax burada yazır produce knowledge, yəni bilik əldə edirsən bundan. Yaxşı dilçi olursan, məsələn, dilin bütün komponentlərini bilirsən. Necə ki, öz Azərbaycan dilimizdə də belədir. Dilçi alimlər normal orta statistik, deyək ki, Azərbaycanlıların dilin incəliklərini daha çox bilir. Amma mənimsəmə prosesində bu qədər detala girməyə ehtiyac yoxdur. Mənimsəmə prosesi sənin danışmaq bacarığını, yəni dili praktik həyatda istifadə etmək məsələsinə fokuslanır. Yəni, baxın, biz Azərbaycanda hamımız danışırıq. Amma hamımız dilçi deyirik ki. Amma bizə nədənsə diqqət edin, daha çox kurslarda dilçiliyi öyrədirlər, qrammatikanı əzbərlədirlər. İngilisin özündən belə o qrammatikaları yaxşı bilir. Amma bu olmamalıdır. Biz sadəcə olaraq onu bir bacarıq kimi öyrənməliyik bu dili. Yəni, ünsiyyət vasitəsi kimi öyrənməliyik. Təbii ki, bu seçimdir. Yəni, yenə də görürsünüz ki, yəni, learning acquisition biri digərinə yaxşı deyən bir şey yoxdur. Sadəcə hər birinin fərqlərini bildiyimiz zaman biz artıq biləcəyik ki, artıq akademik kitablar oxumaqla mən Netflix-dən kinonu başa düşə bilməyəcəm istədiyim kimi. Yəni, bu fərqləri bildiyin zaman artıq hansı istiqamətə gedəcəyinizi asanlıqla təyin edə bilərsiniz. Hər birinizə uğurlar, sağ olun.